Əziz dostlar, qeyd eləyək ki, 2019-cu ilin noyabrından repertuara daxil edilən və davamlı olaraq çoxsaylı tamaşaçı kütləsini ətrafına toplaya bilən Paris Notre Dame İthaf tamaşasından danışacağıq biz və digər məsələlərə də təbii ki toxunacağıq. Qonaqlarımız var. Proqram başlayandan bəri anons eləmişik bu barədə. Vaxt itirmədən qonaqlarımızı təqdim eləyək və söhbətə keçid alaq. Tamaşanın quruluşçu rejissoru və eyni zamanda libretto müəllifi Samir Qulamov buradadır. Samir bəy, xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Salamlayıram sizi. Eyni zamanda sevilən aktyor, prezident mükafatçısı Əmrah Dadaşov da qonaqlarımızdandır. Xoş gördük Əmrah sizdə. Sağ olun. Xoş gəlmisiniz dostlar. Çox sağ olun. Necəsiz? Yaxşı. Yaxşı, sevinirsiniz özünüzü. Buna başlayaq söhbətə. Samir bəy, sizinlə tamaşanın rejissoru olaraq istəyirik ki, bu söhbətə başlayaq. 2019-cu ilin noyabrından artıq repertuara belə bir tamaşa daxil olundu. Sizin üçün məhz bu tamaşaya quruluş verməniz, həm də libretto müəllifisiniz, bu tamaşa üzərində işləməniz hansı ehtiyacdan yarandı? Daha çox sizin nə çəkdi? Mən İncəsənətdə, İncəsənət Universitetində oxuyanda Ramiz Əzizbəylinin sinifində dərs alırdı. Bu həmişə deyirdi ki, o vaxt aktyorun da, rejissorun da işi çox uğurlu olur ki, o həm də bir mənəvi ehtiyac hiss elə bilsin. O tamaşayla özünün daxilində bir nəyəsə gizli əlaqəni tapa bilsin. Bak, sizinlə bu tamaşa arasında, yəni Viktor Hugo'nun bu əsəri arasındakı əlaqə nə idi? Ümumiyyətlə, mən o piyesi oxuyan, romanı oxuyanda onun piyesini mən çevirmişəm, teatr materialını mən çevirmişəm əslində. Roman, o ilk dəfə olaraq ümumiyyətlə səhnəyə qoyulub. Mən həmişə fikirləşirdim ki, yəni bu keşiş neçə illərin keşişi, ömrünü Allaha bağlamış, dinə bağlamış bir insan birdən-birə Esmeralda'ya vurulur. Yəni Viktor Hugo'nun problemi bu idi mi? Yəni o məhz nəfsi göstərmək istəyirdi mi? Sonra tapa bildim, özüm üçün tapa bildim ki, mən bilən Hugo əsas mesaj ali insan nümunəsi olub Hugo üçün. Hugo üçün bütün orada baş verənlər hər şey bir bəhanə idi. Nəfs də bir bəhanə idi, nə baş verirsə o romanda bir bəhanə idi. Onun üçün nümunə, insan nümunəsi göstərmək idi vacib olan mesaj. Notre Dame'lı Gozbel'in timsalında. O ali insan nümunəsini göstərmək istəyirdi ki, insan eybəcər də ola bilər. Amma ruhən ən gözəl insanlar. Hətta o İsa Peyğəmbərə bənzədib. Orada romanda bir söz var ki, çox vaxt biz o vacib mesajları itiririk. Romanın müəllifinin mesajlarını bəzən itiririk. Orada axırda sonda Quasimodo öləndə Esmeralda onun qəbrinin meydin üstündə deyir ki, əlvida etibarlı adam, əlvida müqəddəs ruh. Müqəddəs ruhda yalnız İsa Peyğəmbərə mesajdır. Yəni, ali insan nümunəsi obrazı idi mənim üçün vacib olan və biz əsas o mesajı ötürmək istəyirdik. Tamaşaçılara bir məlumat üçün deyək, bu əsər, yanılmıram, 2019-cu ilin aprelin 15-də olmalıydı. Həmin kilisədə baş vermiş o yanğınla əlaqəlidir. Buyur, buyur Aynur. Biz devam edelim Emrah'la, Emrah Bey'le. O da fikirlerini bildirsin ve öz obrazı hakkında danışsın. Zəhmət olmasa buyurun. Mən tamaşaçılarımızı salamlayıram ilk öncə, hərkəsə uğurlu, düşərli gün arzulayıram. Dəvətə görə də təşəkkür edirəm. Çox sağ olun. Açığı Paris Notre Dame İthaf tamaşası. Bugün mən deyərdim ki, rekord sayda bilet satışı olan tamaşadır. Bu sevindirir. Bəlkə də bir nömrədir. Yəni, təsəvvürləyin ki, iTicket az saytında bu bilet satışa çıxarılır və bir gün sonra artıq bilet qalmır. Yəni, təsəvvürləyin ki, 2019-cu ildən bu yana bu tamaşını oynayırıq. Düzdüyündə arada pandemiya da olub, amma bizim ailədəkilər, evdəkilər hələ gəlib teatrdan izləyə bilməyiblər. Bilet tapa bilməyiblər. Yəni, bileti almağa çatdıra bilmirəm. Başa düşdünüz də, yəni, dostlanış Əmrahdan bilet istəməyib. Üz vurmayın, xayiş edirik, yeri yoxdur. Yox, əslində belə bir şey var ki, pandemiyadan sonra bütün teatrlarda, bütün tamaşalara artıq maraq daha da çoxdur. Qələbəlik bəli müşahidə olunur. Tamaşaçılar darıxıb mı bilmirəm, yoxsa nədirsə sirri. O deyil, hər şəhərdə bir xeyir var. Yəqin ki, bu xəstəliyin də pandemiyanda müəyyən mənalarda belə bir xeyir olur. Doğrudan toxundur. Yəni, bugün bilet satışları kifayət qədərdir. Razıyam. Olub, mən də olub ki, müəyyən tamaşalara bilet axtarıb tapmamışam. Belə hallar yaşanıb. Və əslində, tapmamağıma üzülsəm də, bir tərəfdən də sevinmişəm ki, teatrlarımıza bu qədər maraq var, istək var. Və hətta tamaşaçıların xahişi ilə təsəvvürləyin ki, bu yaxınlarda bir ay ərzində 3 dəfə oynanıldı Paris Notre Dame tamaşası. Və əlavə stullar qoyuldu. Bəlkə də bir, yəni orada olan 4 yaşda nəfərli yer var. 200 nəfərli də əlavə stul düzüldü. Əmrah, bizə biraz öz obrazınızdan danışın. Obrazım Quasimodadır, tamaşanın əsas qəhrəmanıdır.
yəqin ki, dünyadakı bütün aktyorlar, rejissorlar razılaşar ki, ən ağır və ən məsuliyyətli obrazlardan biridir dünyada olan. Çox məsuliyyətli və necə deyim, məsələn, mən onu sevə-sevə oynayıram. Həmişə də fikirləşmişəm əslində, indi insanın qismətinə gəlir, çıxır belə şeydən. Məsələn, həmişə fikirləşirdim ki, görəsən, mən Quasimodan oynaya bilərəm nə vaxtsa. Və belə bir təsadüf də oldu ki, o vaxt biz eşitdik ki, Samir Qulamov gəlir və Paris Notre Dame tamaşasına qurur teatrda. Və hamımız əmin idi ki, möhtəşəm bir layihə olacaq. Çünki İzeya müəllifi də Əli Qismət müəllim Lalayevdir. Yəni, biz bilirdik ki, bu tamaşanın rejissoru da Samir Qulamovdursa, möhtəşəm bir şey olacaq ki, bugün də onun bəhrəsini görürük, yəni tamaşaçılar tərəfindən sevilir. Biz 15 il əvvəl, biz öz adıma deyirəm, tələbə idim. Samir bəyin quruluş verdiyi tamaşanı izləmək üçün durub Sumqayıta getmişdik. Tələbələr. Ağbayraqlar. Bəli? Ağbayraqlar. Aha, eynən, bəli, bəli. Bir elə universitetdən uşaq qruplaşdıq, elə əyləşdik Sumqayıta gedən marşrutlarından birini, elə ancaq özümüz olduq da. İzlədik, Novruz bayramı, çərşənbələr ərəfəsində idi. Hətta o tamaşandan çıxandan sonra yadımdadır, qaplara papaq filan da, belə torba filan da atmışdıq. Nə gözəl xatirə, nə yaxşı. Zəmin bəy, bu aktyorların seçimi də çox maraqlı məsələdir. Rejissorlar bu baxımdan çox belə, deyim, unikal insanlardır. Baxıb və dəyərləndirə bilirlər ki, bu obrazı, yəni, biraz məlumat verin, necə seçim elədir? Onlarda kimlər çıxış edir? Aktyor roluna düzgün oturursa, artıq tamaşanın bir 50% uğuru var. Aktyor uyğun deyilsə, nə qədər tamaşa gözəl olsa da, aktyor yerində deyil aktyor. Mən, məsələn, teatra gələndə bir görüş keçirdik. Teatrın baş dirijoru Fəxrəddin Atayevin otağında bir-bir aktyorlara baxdıq, elədik. Və əsas mənim maraqlanan görünüşü idi aktyorun. Görünüşü uyğun idisə, mən ondan işləyəcəkdim. Həmən adamdan istədiyimi tələb edəcəkdim. Amma bizim teatrda səs də var axı, yəni oxumalısan, mütləq gözəl oxumalısan. Görünüş uyğun ola bilər, amma səs olmaz, o səviyyədə oxuya bilməz, sənə lazım olan kimi oxuya bilməz. Şükür Allaha, Əmrahda da o var, potensial var idi. Səs də gözəl, görüntü də gözəl. Ona görə başda oldu, Əmrah möhtəşəm oynayır, ümumiyyətlə. Pərviz Məmmədrizayevdir, xalq artisti, Nadir Xasiyev, əməkdar artist, Aydan Həsənova, İbrahim Əlizadə, heyət möhtəşəmdir. Heyət dəyişib 2019-dan bəri. Bizdə ümumiyyətlə 3 heyət olub əvvəl gündən. Tamaşanın 3 heyəti var. Bircə Quasimodalar 2 heyətdir, amma keşişlər 3 nəfərdir, Esmeldalar 3 nəfər idi. Keşişlər ümumiyyətlə 4 nəfər idi əvvəl. Yəni, çox idi heyət. O da rejissoru yorur. Təsəvvür edin ki, hər adamla yenidən işləməlisən. Hər an bir fərq. Məşqlər, hazırlıqlar. Məşqlər, hazırlıqlar. Biri ilə işləyirdim, təsəvvür edin ki, bir müddət işləyirdim. İkinci gəlirdi, məşqə təzdən başlayırdı məşq eləməyə. Noldan bir də başlayırdı buna izah eləməyə hər şeyi. O, biraz yorucu prosesdir, amma zövq verici proses idi. Onu da deyim ki, siz, yəni biz tamaşaçılar ancaq səhnədə olan heyəti görür də. Üzr istəyirəm, biz görüntüləri təqdim edirik. Bu tamaşanın üzərində bəlkə də 200-dən çox adam işləyir. 40 neçə nəfərli, 47 nəfərli səfərləməsə, orkestr heyəti işləyir. Bütün teatrın bütün sexləri bu tamaşaya xidmət elədi. 70-ə yaxın adam üçün geyim tikildi. Bu az deyil də, yəni 70-ə yaxın adam üçün. Və bütün geyimlər də yenidən tikildi. Heç bir şey padbol olunmadı. Kollektiv səhnələri də çoxdur, həddindən artıq. Bəli, bəli. Hüseyin Əliyin, Şaban Səfərovdur. Bizim gözəl aktörümüz. Səmədzadə Xasiyevdir. Balet artistləri bütünlüklə iştirak edirlər. Xor artistləri bütünlüklə iştirak edirlər. Bütün məşğul eləmişsiniz teatrı. Amma hamı sevə-sevə işləyir. Hər tamaşa günü sanki bir premyeraya gəlirlər. Hamı özünə elə hiss edir ki, bu gündə bir premyeradır. Əslində, hədər belə olmaq. Növbəti nümayiş nə vaxtı? Bir də gələn sezonda. Artıq bu sezon üçün bitdi. Bu ayın 19-u biz oynadıq. Mən əslində onu soruşub ardından. Dərhal tamaşaya gəlməyə. Bu ayın 19-u biz oynadıq sonuncu. Artıq sentyabr ayında da. Yaxşı, onda hələ ki bu mövsümün sonuna qədər hansı tamaşaları izləmək fürsəti olacaq teatr sevərlərin, biraz da o bayrıda danışaq onda. Bir də iyul ayının 8-də deyəsən Qarabağla bağlı bir layihəniz olacaq. Bir nəfəs qədər adlı tamaşadır. Bu barədə də biraz məlumat verin. Orada baş rolda oynayır, vətən rolunu oynayır. İnşallah dəvət edicisi də bütün tamaşaçılarımızla gəlin, baxın, o da çox gözəl tamaşadır. Premier adı? Bir nəfəs qədər. Yox, premier adı yoxsa? Yox, artıq oynamışıq, bir nəfəs də oynamışıq, İranda da oynamışıq.
Fəcr Festivalında mükafatı da layık görülmüşük. Dünyanın en güclü teatr festivalı. Bəli, bəli. En profesyonel tamaşa mükafatına layık görülmüşük. Ve 14 günə qurulub təsəvvürlüyün. 14 günə ərzində. Bəli, bəli. Zəfər günümüzə az qalmışdı. Biz istəyirdik nəsə eləyək də, zəfər günümüzdə nəsə oynayaq. Əlqismət mənim dedi ki, mütləq biz bunu çatdırmalıyıq. Zəfər günü premier oynamalıyıq. Əslində mən sizə deyim, o hisslərlə lap 2 günə də nə desəz eləmək olar. Biz teatrdan çıxmırıq. Zəfərdən güc alıb. Zəfərdən güc alaraq onu yaratdıq. Biz səhər girirdik teatra, axşama qədər işləyirdik. Və birinci tamaşa günümüzdə Əlqismət mənim demişdi ki, biz bir tamaşa oynayacağıq. Və bəlkə də bir il bundan qabaq elan eləmişdi ki, bir tamaşa oynayacağıq Qarabağ müharibəsindən və zalımızda ancaq şəhid anaları və qazilərimiz olacaq. Qismət elə gətirdi ki, o düşdü bizim qələbəmiz gününə. Və biz gözləmirdik, sonda müharibə də olmamışdı, vətən müharibəsi. Amma biz sənədli film çəkmişdik. O sənədli filmdə Əlqismət mənim bu sözü demişdi. Bizim niyyətimiz səmiz idi. Çox qəribədir. Qanımız aşıq idi və haqq ədalət bizimlə idi təbii ki. Əmir ab, belə başa düşdüm ki, hazırda bu oynadığınız bir çox tamaşaların rejissoru Samir Qulamovdu. Amma məsələn, mövsümün sonuna qədər tamaşaçılar sizi daha hansı tamaşalarda görə biləcək? Artıq son tamaşalardır və iyul ayında bizə teatrda bu il biz premyeralardan da yəni zəngin oldu və sırf premyeralara həsr olunub. İyul ayında bu il baş tutmuş premyeraların bir-bir nümayişi olunacaq. Daha sonra gələnlə artıq yenidən Paris Notre-Dame da olacaq, digər tamaşalarımız da olacaq. Mən iyulun 8-də elə bir nəfəs qədər tamaşasında oynayacağım. Orada da əsas qəhrəmanlardan biri mənəm. Tamaşaçılarımızı dəvət edirəm. Həqiqətən də bu tamaşaya baxmaq məncə hər kəsin borcudur. Bütün tamaşaçılar gəlib o tamaşaya baxmalıdır. Biz hətta o vaxt bilirsiniz ki, bu il pandemiya idi və müəyyən vaxtdan sonra teatrlar açılmağa başladı. Biz yavaş-yavaş məşq filan. Bir də baxdıq ki, zəfər gününə bizim vaxtımız çox qısadır. 20 günümüz qalmışdı. Samir Qulamov və Əlqismət müəllim birlikdə belə bir qərar verdilər ki, zəfər gününə tamaşa hazırlanmalıdır. Və ilk iclasda da Əlqismət mənim gəlib dedi ki, bilirəm, vaxt azdır. Bizdə biraz tamaşalar, ümumiyyətlə, digər teatrlara nisbətən daha çətindir. Çünki, yəni, tez hazır olması baxımından. Çünki bizdə xor var, balet var, orkestr var. Onların ayrıca işləməyi, sonra birlikdə işləmək. Yəni, bu tamaşada təsəvvürlün orkestr də var, balet də var. Və vaxtımız az idi. Əlqismət müəllim gəlib ilk iclasda dedi ki, bizim qəhrəmanlarımız 44 günə getdi, Şuşaya çatdı. Və biz 20 günə bu tamaşanı təhvil verməliyik. Gəlin, bu sözdən sonra etmə. Bəli. Və 14 günə elədik biz bunu. Uğurlar sizə. Yeni mövsümdə də yeni uğurlar diləyirik. Gəldiyinizə görə ayrıca təşəkkür edirik. Bax, çox fərəhləndik. Dediniz ki, hətta elə bir nümayiş olurdu ki, biz əlavə oturacaqlar filan qoyurduq. Bəli, bəli. Bu doğrudan da mədəniyyət adına, incəsənət adına böyük bir xoşbəxtlikdir. Çünki əslində bir ərəfə var idi ki, biz daim şikayətlənirdik ki, insanlar teatrlara getmirlər, insanlar niyəsə teatra üz tutmurlar. Amma bugün tamamilə fərqli bir mənzərə ilə üz tuturlar. O ərəfələrdə mən az dramada, akademik teatrda işlədim, Milli Dram Teatrında. Belə olub ki, 13 nəfər üçün tamaşa oynamışıq. Hətta. İndi təsəvvür eləyin ki, saytlar hamısı yazmışdı ki, Paris Notre-Dame izdihamı. Və küçəni göstərmişlər, teatrın bilet alınan yerini və kassada bayır tərəfi ki, oradan tamaşası içəri girir. Möhtəşəm idi. Yəni, o qədər adam bəlkə də 30-40 ildə heç bir teatrda elə bir izdiham olmamışdı. Mən arzulayıram ki, əslində bizim teatr ümumiyyətlə, yəni bütün tamaşaları elədi. Akademik musiqi teatrda bütün tamaşalara gəlir tamaşası, sevir tamaşası bizim teatrı. Bu sevindirici haldır əslində. Tamaşaçılarınız həmişə bol olsun, qədir bilən olsun, qiymət verən olsun, uğurlarınız çox olsun. Təşəkkür edirik. Çox sağ olun. Gəldiyiniz üçün sizə uğurlar, müvəffəqiyyət və ən əsası can sağlığı arzulayırıq. Görüşərik növbəti layihələrdə, növbəti xəbərlərdə. İnşallah biz də sizə təşəkkür edirik ki, İctimai Televiziya həmişə bizim teatrı dəstəkləyir. Ümumiyyətlə, bütün teatrları. Təşəkkür edirik. Çox sağ olun. Mən bir də sonda da onu deyim ki, biz hal-hazırda dayanmamışıq. Yeni bir tamaşadır. Onda quruluşçu rejissoru Samir Qulamovdur. Yenə də əsas qəhrəmanlardan biri mənəm. Sizin əməkdaşlığınız deyəsən çox qəşəng gəlmişdir. Bir-birinizi anlayırsınız. Yox, nəyə görə? Biz ikimiz də, bizə desələr ki, gecəni yatmayın, teatrda oturun, işləyin. Biz ikimiz də teatrı o qədər sevirik ki, hətta günlərlə oturub teatrda gecəni yatmayıb işləyə bilərik. Və ona görə də bizim o baxımdan işbirliyimiz, düşüncələrimiz eyni olduğuna görə. Sənət də bunu istəyir, o fədakarlığı istəyir. Fədakarlar demirik ki, biz. Əslində, mən deyəcəkdim ki, siz il boyu işləmişsiniz, yaxşı bir tətilə haqq edirsiniz, amma belə başa düşürəm ki, siz tətildə də çalışacaqsınız. Leyli Məcnun.
tam fərqli. Biz də dedik yəqin ki, məsləhət deyil, ona görə sual da etmədik. Leyli və Məcnun. Uğur olsun. Leyliniz kimdir? Seyirciyə hər kəs təşəkkür edir. Muğam müsabiqəsinin qalibi İlahə Rüstəmova. Məcnun da Muğam müsabiqəsinin qalibi Orxan Hüseynli, Füzuli, Məhəmməd Füzuli obrazında oynayır, Əmrah Dadaşov və Səməd Xasiyev. Əlasınız. Uğur olsun. Belə başa düşürük ki, bir görüşə bitməyəcək bu söhbət, teatr söhbəti. Bunu mütləq davamını gətirmək lazımdır. Bunu inşallah davam eləyərik. Əziz dostlar, Samir Qulamov bizim efirimizdə idi. Tamaşamızın quruluşçu rejissoru və libretto müəllifi. Söhbət Paris Notre Dame İtihaf tamaşasından gedir və Əmrah Dadaşov, aktyor, prezident mükafatçısı, dəyərli dostlarımıza dərin təşəkkürümüzü çox edirik. Bizdən salam aparın bütün teatrın qədir bilən heyətinə, zəhmətkeş heyətinə. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirik.